Haber verdiğimiz kimi tanınmış ginekolog həkim Xalidə Kəngərlinin intihar etdiyi iddia olunur. Məlumata görə, ginekolog özünü Yasamal rayonunda yaşadığı binanın 11-ci mərtəbəsindən atıb. İntiharın səbəbləri ilə bağlı cəbhə.info-ya Xalidə Kəngərlinin qardaşı Elçin Vəliyev danışıb. İki variant var, ya intihara məcbur edilib, ya da atılıb. Evdə uşaqları, yoldaşı və özü olub. Ailə münaqişələri olub, yaxın zamanlarda boşanmaq üçün vəkil də tutulmuşdu. Hazırda istintak gedir. Bacım Xalidənin əri ona öz şəklini atıb ki, gəl səni gözləyirəm. Həmin adam daim içirdi. Mərhumun qardaşı hələlik bacısının həyat yoldaşı və ailəsinin ortalıqda görünmədiyini və heç olmamaqlarını məsləhət görüb. Elçin Vəliyev hadisədən sonra qardaşı ilə birgə kürəkənini döyməkləri barədə yayılan xəbərləri təksib edib. Hamısı yalandır. Qardaşım o vaxt affekt vəziyyətdə olub. Bu söz söhbətlər şərdir. İstintak ekspertizanın rəyi olmadan bəzi saytlar paylaşdı ki, Xalidə intihar edib. Müsahibimiz bildirib ki, ekspertizadan alınan ilkin məlumata görə bacısı əvvəldən incidilib, intihara sövq edilib. Xalidənin bədənində xəsarət izləri var idi. Əlimdə video faktlar da var. Hamısı istintaqa təqdim ediləcək.